Son cumanım olsa da, Çıxanım gün batanım olsa da, o gözlere bakmadan. Əzinəm deyin, gül dərirəm. Yaz gəlib ki, gül dərirəm. Mən də bu təbrikim ay Məşe Məhməd Əli sizə, Qabir Məllimə, sizlə gələn qonaqlara hədiyə göndərirəm. İstəyirəm Məşe Məhməd Əli, əmi kimi başda olmaqla, onunla gələn qonaqlardan kim burada iştirak edib, Rəna xanımın təbrikinə qatılmaq istəyirsə buyurun. Sizlə bir yerdə bu gözəlliyi, bu töyü, bu sevinci paylaşan və bütün qonaqlarımıza bu gözəlliyi yarmağa edək. Buyurun. Allah çıxmalı, mənə də sözünü yüklüyəmək görə çox sağ olun, çox razıyam. Allah qalın, mən də bir aldım, mən də bir aldım, mən də bir aldım. Mənim qardaşlarla fəxrədim də mənim qardaşlarla. Onda bu da ələt elə bir sinif olmuşu, bir dəqiqə əldə olmuşu, çıx qoyu, çıx qoyu, çıx qoyu. Mehmet adam hep etki geldi. Ne zaman ortada? Ya ya bitki böyle bu ağacı buradan eleciler. Mehmet bir kaç abi. Mən bu ocağa nəriyə bilərəm. Burada elə bir ocaqdır ki, burada əslə köhlü bir ocaqdır. Burada ocaqdan biz malının tarım tərbiyəsini almışıq. Bugün onun demək olar ki, kədəyi yedi. Yəni ondan aldığımız tərbiyəni bu günləri biz yaşayırıq həyatdan. Fakat malında bu evin ata kimi. Mən onu tabrik edirəm. Onun hanımını təbrik edirəm, Qabil müəllimi təbrik edirəm, onun hanımını təbrik edirəm, gözəl bəyimizi, gəlimizi təbrik edirəm, xoşbəxt olsunlar, ömürləri uzun olsun, bir-birlərini başarışan olsunlar, bir-birlərini hürmət qoyan olsunlar. Allah xoşbəxt eləsin, bu gözəl kənd həyatını toy eləmək ən böyük xoşbəxtlikdir. Mən onlara ən böyük zəhrinin, aqsaqqallar, aqbitsəklər adından olan şeydə ona arzuluyorum. Allah xoşbəxt eləsin, Allah mübarək eləsin. Hər iki qohumu təbrik edirəm, qohumlar axıya qədər olsun. Çox mübarək. Diqqətinizə bir təşəkkür edirəm. Gələcək. Gözəl bir mahnı ilə. Bu gün Rəna xanım təbrik edilmiş. O qohumları, o güzəl qonaqlarınızı təbrik edirəm. Təbrik edirəm. Thank you.